Mən adım Yusupov Bazarbay. Şu datanın tələyənə səbəb kompüterdən öyrənmək üçün tələdim. Mən camadaşlarım bilən Axıl İnakman, camadaşlarım yaxadı. Məni bizə Damla Mirza bəkə bizə rəmmə öyrən özündə babacın öyrətdi. YouTube-da görmədim, datada o kız arzuyum bağdı, şöyle gelir, gelip okuyup ben data gelmezsen elden, kompüterini uçabilmeseden, hazı kompüterini örgen başladım. Şu datada görgen özelliğinden motivasyon alamam. Ben kızıkışım programist olur, şu kompüterini bilmeyenim için kompüterini hazı örgeni bitmem. Boş vaxtlarım, şu ötken becerimi tekrarlayamam, öyle. Word Excel'ini tamam etkenden ki, web dasturlaşa ötecekmem. Mən gəlimdə kompüterini unutə bilməsədim, hazır bir işi 2 ay davamında 50%-ını bildim kompüterini. Mənə gələcəkdə ali məqsədim ata-anamın xəcgə barır. Şu YouTube-da şu datanı görüb motivasiyamını videolardan. Mənə xəyat dəyişərim, daim okub bilməlidir.